Müxbirimiz bu ev güllərinin bəzi xüsusiyyətlərini araşdırıb. Elə güllər var ki, onların görünüşü ilə yanaşı çox faydalı tərəfləri də var. Yəni, göz oxşamaqla yanaşı, həm də müxtəlif dərman otları kimi, bitkiləri dərman məqsədi ilə istifadə etmək olar, əlaç kimi. Bəziləri isə təhlükəlidir. Ona görə də bu sahədə mən düşünürəm ki, yaxşı biliklərə malik olmaq lazımdır ki, heç bir təhlükə yaranmasın. Evdə uşaqlar var, məsələn, uşaq nə isə qopardı, ağzına qoyub zəhərlənə bilər və s. Yəni, bütün bu məqamları nəzərə almaq lazımdır. Məncə, bizim süjetimiz sizə faydalı olacaq bu mənada. Evlərdə gözəllik, xoş təravət, həm də müsbət ab-hava yaradan dibçək gülləri. Hər şeydən əvvəl bilmək lazımdır ki, qışda dibçəkləri mütləq otaqda saxlamaq lazımdır. Otağın temperaturu isə 15-16 dərəcədən aşağı olmamalıdır. İsti havalarda gülləri açıq havaya, günəş düşən yerə qoymaq olar. Bitkilərin yeri işıq və kölgə sevən xüsusiyyətindən asılı olaraq seçilməlidir. Bu güllər arasında sağlamlıq üçün xüsusi faydalı olanlar var. Məsələn, havanı oksigen ilə zənginləşdirir. Bəziləri buraxdığı antibakterial maddələr ilə mikrobları öldürür. Həmçinin otaq havasını yaxşılaşdıraraq insana müsbət enerji verir. Xlorofitium adlanan gül var ki, bu otaqda olan kükürt qazını stabilləşdirir. Sansevieria bitkisi var ki, bu bitki evdə olan mebelin o iyi olur, zərərli qazlar bıraxır, o qazları stabilləşdirə bilir. Fikusda havada olan tozları özünə cəlb edir, yarpaq iri olduğuna görə tozları yığır, sonra özünə antibakterial maddə bıraxır havaya. Ətir şahdır, hansı ki onun yarpaqlarında küllü miqdarda efir yağı var ki, yəni havaya bıraxır, havanı təravətli saxlayır. Bundan başqa aloe bitkisi. Hansı ki, bayaq qeyd elədim, havaya antibakterial maddələr buraxır ki, bakteriyanı məhv edir. Aloe-nin yarpaqlarından alınan şirəni belə bal ilə qarışdıraraq mədə xorası xəstəlikləri, həmçinin vərəm xəstəliyinin müalicəsi zamanı istifadə edirlər. Ürək-damar sistemində problemi olan insanlar isə ətirşahın yarpaqlarını dəmləyib içə bilərlər. Lakin çox sevilən bəzi güllər də var ki, onların tərkibində zərərli maddələr mövcuddur. Həmin gülləri tanımaq və onlar ilə daha ehtiyatlı davranmaq lazımdır. Difenbachia bitkisinin tərkibində zərərli maddə var ki, o ələ dəydikdə, əllə təması olduqda orada zəhərlənmə verə bilər, ya yanıq verə bilər. Aliandr tərkibində zəhərli maddə var, məsələn, xəstə insanlara pis təsir edir. Məsələn, xəstə olan insanın başı ağrıyır sırazan. Məsəl üçün, soyuq dəyməsi olan və yaxud zəifliyi olan baş ağrı verir. Həm də uşaqlar üçün zəhərlidir. Uşaqlar, kiçik uşaqlar əgər əl vurub ağızlarına vursalar, zəhərlənmə vermə ehtimalı böyükdür. Zəhərli və ya xeyirli olmasından asılı olmayaraq, haqqında söz açdığımız bütün güllərin alıcısı kifayət qədərdir. Ən çox satılan güllər fikus elastikalarda ki, hansı ki müştərilərimiz onları evlərində görmək istəyirlər. Fikuslar gül açmasa da yarpağının gözəlliyi, qalıcılığı, dözümlülüyünə görə müştərilərimiz tərəfindən ən çox seçilirlər, alınırlar. Bəli. Difenbachialar həmçinin yarpaqları çox gözəl olur. Bunlar da gül açmır, amma yarpağının gözəlliyi nəyə desəz dəyər. Həmçinin sansevierialarda yarpağı gözəl olan güllər sırasındadır. Çox alınır. Çox alınır, bəli. Bu alakaziyadır, bəli. Ana ürəyi deyirlər. Yarpağının iri olmağına görə və ürək şəklində olmağına görə buna ana ürəyi gülü deyirlər. Çox mu alınır? Bəli, çox alınır. Mağazalarda fikusların qiyməti 15-350, difenbachialar 1500, sansevierialar 20-100 manat arası, alakasiyalar 50 manat təşkil edir. Digər güllərin də qiyməti ölçülərinə görə dəyişir.